Salam əleyküm, hər vaxtınız xeyir olsun əziz və dəyərli izləyicilər. Kərboğlu fasad işlərinin izləyiciləri, baxıb zəhmət olmasa buyurun baxın. Nəmişdi yəsən, sizə demişdim. Buranı biz vuranda, bu illər mart ayında vuranda, orada bəzi insanlar demək olar, pisləyənlər, ağzına gələn danışanlar, çıxan kalamadın, atdı, belə oldu, belə oldu. Bir də buyurun baxın. Buyurun baxın, görün burada mart ayında vurulub. İndi gəlmişik buranın boyasını boyamağa. Zəhmət olmasa baxın. Nəmişdiyə son Kərimoğlu fasad işləri Anqar şirkətinin məhsullarıdır. Azərbaycanda nömrə 1 olan Anqar şirkəti. Termoizolyasiya. Termoizolyasiyadır, boyanır. Mart ayında vurmuşuq ki, dedik bir dəm gələrik, müştəri də evdə yoxdur ki, müştəri gəlincə boyasını vıraq qaçaq. Bu qopmaq söhbəti yoxdur buna. Taril, bu qopa bilər. Ha, bu qopsa sən qulağı qopardıram, bu qopar. Ay, sağ ol. Görürsüz. Cəbrail alındı, elə bu getmir Cəbrail. Mən Anqar boyucu gedim. Anqar gündə bir yerdə iş verir. Qasa bir gedə bilər. Sağ ol qardaş, şükür olsun. Sağ ol.